Bugün səhər saatlarında Ağstafa rayonunda Böyük Kəsik dəmir yol stansiyasının yaxınlığında bazar ərazisində 7 nəfərə avtomat silahdan atəş açılıb. Hüquq mühafizə orqanlarından o xəbər bildiriblər ki, 16 yaşlı Elnur Süleymanov AK markalı avtomat silahdan atəş açması nəticəsində 4 nəfər ölüb, 4 nəfər yaralanıb. Ölən şəxslərin adları da məlumdur. Onlar Sadıqlı kəndinin sakinləri 1961-ci il təvəllüdlü Musayeva Şərqiyə Süleyman qızı və iki oğlu Səmiddin Musayev və Nuruz Musayevdir. Həlak olan daha bir nəfərin şəxsiyyəti dəqiqləşdirilir. Onun təsadüfi qüvvənin qurbanı olduğu bildirilir. Yaralılar isə Əhmədova İlpar Babaqızı, Abdullayev İbrahim Rasimoğlu, İsayev Nüsrət Məhəmmədoğlu və Həsənov Rəsul Abbasoğludur. Onların əksəriyyəti ayaqlarından güllə yarası alıb. İlkin məlumata görə qətl qisas xarakteri daşıyır. Belə ki, Musayev qardaşları 15 il əvvəl Elnur Süleymanovun atası və əmisini torpaq davasını qətlə yetiriblər. Elnur Süleymanov neçə ildir ki, qardaşlarının azadlığa buraxılmasını gözləyirmiş. Qardaşlardan biri hələ də həbsxanadadır. Elnur Süleymanovun AK markalı avtomat silahı haradan əldə etdiyi də araşdırılır. Daxili İşlər Nazirliyi və Baş Prokurorluğu mətbuat xidmətləri Ağstafada baş vermiş qətl hadisəsi ilə bağlı birgə məlumat yayıblar. Məlumata əsasən iyunun 17-sində saat 8 radələrində Ağstafa rayonunun Böyük Kəsik kəndinin ərazisindəki kənd təsərrüfatı məhsullarının satış bazarında orada satıcı işləyən Sadıqlı kənd sakinləri Şərqiyə Musayeva, oğlanları Novruz və Şəmidin, həmçinin Ağgöl kənd sakini Zeynəb Cəlilova odlu silahla qətlə yetirilib, daha 3 nəfər isə ağır bədən xəsarətləri alıb. Məhkəmə tibb ekspertinin iştirakı ilə hadisə yerinə və meyitlərə baxış keçirilib, oradan iş üçün əhəmiyyət kəsb edən digər maddi sübutlar götürülüb və zəruri prosessual hərəkətlər yerinə yetirilib. Faktla bağlı rayon prokurorluğunda cinayətçi başlanıb, iş üzrə müvafiq ekspertizalar təyin edilib. İlkin araşdırmalarla bu cinayətin Ağstafa rayonunun Sadıqlı kənd sakini Elnur Süleymanov tərəfindən şəxsi münasibətlər zəminində qisas almaq niyyəti ilə törədilməsi, bu zaman onun Kalaşnikov markalı avtomat silahdan istifadə etməsi müəyyən olunub. Elnur Süleymanov Ağstafa rayon polis şöbəsinə könüllü gələrək təslim olub, cinayətin aləti olan odlu silahı istintaq orqanına təqdim edib. Ağır cinayəti törətməkdə şübhəli bilinən Elnur Süleymanova cinayət məcəlləsinin qeyd olunan maddələrində nəzərdə tutulmuş ittiham elan edilərək, barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Sözü gedən hadisənin ağırlıq dərəcəsi və geniş rezonans doğurması nəzərə alınaraq, eyni zamanda cinayətin hər tərəfli tam və obyektiv araşdırılması məqsədilə Baş Prokurorluğun və Daxili İşlər Nazirliyinin təcrübəli əməkdaşlarından ibarət qrup artıq Ağstafa rayonuna ezam olub. Hazırda cinayət işi üzrə zəruri istintaq və əməliyyat axtarış tədbirləri davam etdirilir.